Mən bir məsələni qeyd edim. Tavafın əhkamları barəsində danışmamışdan qabaq məsələləri. İnsan o Kəbə evinin hörmətini hiss etməlidir. Şuur dərk etməlidir. Dünyadan qırılmalıdır, dünyadan uzaqlaşmalıdır. Və bir şey bilməlidir ki, o Kəbə evi yer üzündə Allah Subhanahu ve Teala ən sevimli yerdir. Ən təmiz, ən pak yerdir. Sən oradan təmiz, oradan üstün, oradan fəzilətli, oradan əzəmətli yerdə dayana bilmərsən, yer üzündə yoxdur belə yer. Allah Subhanahu ve Teala şərəfləndirib oranı, izzətləndirib, təzim edib oranı və bütün rəsullar, bütün nəbilər hamısı təzim ediblər oranı. Ora daxil olan əmin olur. O haramdır. Yəni bunu yerə şuur, bunu yerə hiss edəsən. Çünki indiki müsəlmanlar, Allahın müstəan, görsən ki, bu evin hörmətini bilmirlər. Dəyərləndirmirlər, qiymətini bilmirlər. Nə qədər ki o ev təzim ediləcək, müsəlmanlar xeyir içində olacaq. Nə qədər ki bu təzim gedəcək qəlblərindən, onlar bunu əməl etməyəcək, müsəlmanlar həlak olacaqlar. İnsanları həlakı daha yaxındır. Necə hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Ona görə çalışmaq lazımdır ki, o evi tavaf edəndə, yəni ən azından özünlə telefon götürməyəsən. Məşğul olmayasan deyə, səni məşğul etməsin deyə, zəng gələ bilər, kimsə yaza bilər, kiməsə, məsələn, şəkil çəkə bilərsən, kiməsə neynə bilərsən. Çünki indi dəhşətli şeylərin şahidi oluruq yəni. Görürsən ki, evi başqa bir ev kimi insanların qəlbinə şeytan belə vəsvəsələr verir. Məsələn, bəzilər muzey kimi baxır, bəzilər elə bilə ekskursiya gəlib ora, bəzilər nəyə gəlib ora. Bu ev ilk bina edilən evdir yəni. Bu evi mələklər tikiblər, mələklər qoyublar əslində. Sonra peyğəmbərlər ucaldıblar yəni. Bu evi təzim etmək lazımdır. Bu evi təzim etmək lazımdır. Vallahi yəni peyğəmbər sallallahu alayhi ve sellem göndərilməmişdən qabaq ərəb cahil müşrik ərəblər yəni onlar belə yəni bu evi təzim edirdilər, bilirdilər nədir, nə deyil yəni. Onlar təzim edirdilər müsəlmanlara nə olub yəni. Hətta bəzisi məsələn, atasını öldürənlər var idi, o Kəbə evinin yanında olanda heç onun üzünə belə baxmırdı yəni. Ondan qisas almırdı, ona düşmənçilik bəsləmirdi ki, evin yanındasan qorxurdu yəni. Müşrik müşrikliyinlər yəni. Onlar bu evi, onların qəlbində, onların içərisində bu, onların yəni. Gör müsəlmanların, möminlərin qəlblərində bu ev necə olmalıdır. Təzim etməlisən sən bu evi. Yəni sən bir şey fikirləşməlisən ki, Allah Subhanahu ve Teala səni bura müvəffəq edib, səni gətirib bura. Sən ona ən sevimli olan yerdəsən, yer üzündə ən təmiz olan yerdəsən. Orada qılınan namaz 100 min savabdır. Orada edilən ibadətlər digər yerdə edilən ibadətlər kimi deyil yəni. Ora girdin əminsən, ora haram yerdir yəni. Gərək bunu şuur, bunu hiss eləyəsən. Orada yalvarasan, zəlil olarsan, xudu, hamısını əldə eləyəsən. Bütün böyük ibadətlər, qəlb əməlləri gərək orada cəm olsun hamısı. Bu çox önəmlidir yəni. Yoxsa ki sən orada məsələn görürsən hərdən Allah islah eləsin hər birimizə müsəlmanlara. Yəni görürsən tavaf eləyir. Biri məsələn canlı yayında da söhbət eləyir. Biri məsələn kimlə danışır, qulağında naşirlik məsələn. Biri məsələn telefonla danışa-danışa fırlanır. Yəni yəni 7 dəfə fırlandım, dövr etdim, tavafa getdim və salam bu deyil yəni söhbət. Sən bilmirsən bir də gələcəksən, ora gəlməyəcəksən. Sən bilmirsən bunu. Sən gərək təzim edəsən o evi. İbrahim əleyhissalam və bütünən ki İbrahim peyğəmbər, bütün peyğəmbərlər hamısı o evi təzim ediblər. Yəni sən bil ki ən şərəfli yerdəsən. Allah şərəfləndirib oranı. Allah haram edib. Yerlər və göylər yaranan gündən haramdır vallahi o ev. Haramdır o ev. Mən qiyamətə qədər də belə olacaq yəni. Ona görə bunu gərək biləsən, başa düşəsən.